Salam əziz şagirdlər, bugün sizə təyin edici əvəzliklərdən evri və için izahını verəcəm. Evri və iç əvəzlikləri bizim dilimizə hər kimi tərcümə olunur. Və lakin ingilislərdə evri və için işlənmə yeri və mənası nisbətən fərqlənir. Evri daha çox böyük qrup əhatə edir. İç isə nisbətən kiçik qrup əhatə edir. Nümunə olaraq sizə sadə bir misal çəkim. Məsələn, deyirik ki, bizim məktəbimizdə hər bir uşaq məktəbli forması geyinir. Və ikinci misalda deyirəm ki, bizim sinifimizdə hər bir uşaq məktəbli forması geyinir. Ola bilər ki, sinifimizdə başqa məktəbli forması geyinirsin. Yəni, məktəbə nisbətən sinif daha kiçik qrupdur deyə bu zaman mən iç işlədəcəm. Amma məktəbdə hər şagird üçün evri sözünü işlədəcəm. Yəni, bəsit formada evri və için bir-birindən fərqlənməsi bu deməkdir. Evri böyük qrup əhatə edir, iç isə kiçik qrup əhatə edir. Yəni ki, evri mənaca ol sözünə, hamı sözünə daha yaxındır, topluluq bildirmə baxımından. İndi keçək evri və için işlənmə yerlərinə, görək bunları necə işlədirik və hansı yerlərdə bizə nə kömək olacaq. Və evri və iç hər mənasında əvəzliyin xəbəri həmişə təkdə olmalıdır. Yəni, bunların işləndiyi cümlədə xəbər həmişə təkdə işlənir. Xəbərin tək olması o deməkdir ki, is, was, has, indiki zamandadırsa fail, s-lə işlənməlidir, üçün şəxsin təkində və will-lə. Daha sonra evri və iç hər biri cümlənin iç cümlənin mübtədəsi ola bilir, evri isə cümlənin mübtədəsi ola bilmir. Özü ayrılıqda cümlənin mübtədəsi ola bilmir. Yəni, bunu uşaqlar evri ilə işlənmiş mübtədə ilə səhv salmayın. Evri mübtədənin təyini olaraq cümlədə işlənir. Eləcə də iç də mübtədənin təyini olaraq cümlədə işlənir. Amma iç özü isimsiz formada mübtədə olur, mübtədəni əvəz eləyir. Evri isə özü mübtədəni əvəz eləyə bilmir. Məsələn, every student in our school is diligent. Bizim məktəbdə hər bir şagird savadlıdır, çalışqandır. Burada every-dən sonra student sözünü işlətdik, yəni ki, mübtədəni işlətdik və every də onun əvvəlində olaraq onun təyin edicisi oldu. Eyni halı içlə də işlədə bilərdik, amma every-ni student-siz biz cümlədə mübtədə olaraq işlədə bilmərik. İçi isə mübtədənin əvəz edicisi kimi işlədə bilərik. Ona aşağıda göstərilmiş, indi nümunəni sizə göstərəcəm. Aha, bu o gördüyünüz xəndə iç mübtədəni əvəz edib və isimsiz formada işlənib. Each has their own special place to sleep. Hər kəsin yatmağa öz yeri, xüsusi yeri var. Burada artıq hər kəs əvəz elədi, iç və özündən sonra isim işlətmədi. Yəni ki, mübtədəni özü əvəz eləyə bildi. Mübtədənin təyini kimi həm iç, həm də evri inkar cümlələrdə işlənə bilməzlər. Yəni ki, cümləmiz mübtədəsi evri ilə başlayıb və içlə başlayırsa, həmin cümlənin içərisində biz inkar sözləri işlədə bilmərik, həmin cümlə inkarda işlənə bilməz. Amma inkarda işlənə bilməməsinə baxmayaraq, evridən əvvəl not hissəciyi işlənərək biz cümləni inkarda işlədə bilərik. Məsələn, bax, nümunədə göstərilir aşağıda. Every each rule should be followed. Hər qaydaya əməl olunmalıdır cümləsi. Burada mübtədənin təyinidir. Evri də, iç də, sarı rəngdə gördüyünüz mübtədənin təyinidir. Çünki əvvəlində işlənib. O cümləni inkarda işlətmək istəyirəm. Every each rule shouldn't be followed. Hər qaydaya gərək əməl olunmasın. Tərcüməsi bizim dilə belə çıxır. Amma dedik ki, evri ilə iç, əgər mübtədənin təyini olarsa, inkar hissəciyi ilə işlənmir, inkarda işlənmir. O cümləni bu qaydada verə bilərdik. Not every rule should be followed. Hər qaydaya gərək əməl olunmasın kimi vermək olardı. Yəni, notu yadınızda saxlayın ki, evridən sonra işlədə bilməzsiniz. Evridən əvvəl isə işlədə bilərsiniz. Sonra every of birləşməsi yoxdur, amma each of birləşməsi var. Every one of konstruksiyası var, eləcə də each one of konstruksiyası var. Yəni, hərəsi ayrılıqda yazılaraq, törəmə kimi yox, ayrılıqda konstruksiya formasında yazılaraq of-la işlənmələri mövcuddur və özlərindən sonra cəmisim gəlməlidir.
Evridən içdən sonra təkizim gələr, onunla bu konstruksiyanı səhv salmayın. Ofdan olan oflu konstruksiyasından sonra isə cəmsin gəlməyir. Sonra every one törəmə kimi ofla işlənə bilməz. Biz bilirik ki, bütün törəmələr ofla işlənə bilmirlər. İçin isə törəmələri yoxdur evridən fərqli olaraq. Every one, each one of konstruksiyası ilə the students cəmdə işlənibdir isim nümunədə də gördünüz. Sonra yaşlı rəhbə törəmələri vermişik. Every one, everybody, everything, everywhere. Bunlar evrinin törəmələrdirlər və xəbəri təkdə işlənir. Üçüncü şəxs təkdə, ümumiyyətlə törəmələrimizin xəbəri təkdədir. Və one body insanı ifadə elədiyi üçün onun ismi yəli çalı, canlıların yəli çalı kimi forması var. Every ones, everybody's. Törəmələr evridən fərqli olaraq hər növ cümlədə işlənirlər. Yəni, inkar cümlədə də işlənirlər, təsdiq cümlədə də işlənirlər, sual cümləsində də işlənirlər. Yəni, o qaydanı biz törəmələrə aid etmirik. Bəzən mübtədəni biz every və each ilə təyin olunan görüb və cümlədə də and bağlayıcısına rast gəlirik. Yəni ki, mübtədə həmcins mübtədələr olduğuna görə and bağlayıcısı ilə bağlanır. Onda biz and-ə görə cəm xəbərə köklənirik ki, cəm xəbər seçməliyik. And çünki çoxluq təşkil elədiyi üçün cəm xəbər seçməliyik. Amma mübtədəmiz every ilə each ilə təyin olunduğuna görə yadda saxlayırıq ki, every, each hansı cümlədə varsa biz tək xəbər seçməliyik. Orada artıq and öz funksiyasını itirir. Cümlədə bir neçə mübtədə olarsa və every ilə each ilə təyin olunarsa, biz xəbərimizi təkdə işlətməliyik. Məsələn, every teacher and every student knows school rules. Hər şagird, hər müəllim məktəb qaydalarını bilir. Baxmayaraq ki, iki dənə mübtədəmiz var, amma xəbərimiz təkdədir, çünki every bunu tələb edir. Daha sonraki qeydimizdə iç. İçin şəxs əvəzliyinin əlavəsi kimi, işlənməsi kimi bir funksiyası var. Yəni, adətən yuxarıda da qeyd edirik, danışırıq ki, biz içlə evrini həmşə mübtədənin təyin edicisi kimi görürük, yəni əvvəlində. Lakin için bu funksiyası mübtədənin əlavəsi kimi işlənir, mübtədədən sonra yer dəyişmə eləyərsə, yəni təyin edici funksiyasından dəyişib əlavə funksiyasına gələrsə, onda şəxs əvəzliyi cəmdə olduğu üçün xəbərimiz cəmdə olacaq. Yəni, bu qayda nadir hallarda qarşımıza çıxa bilir. Yadda saxlayırıq ki, iç əvvəldə olmalı idi mübtədədən, əvvəldə deyilsə, sonrasındadırsa, biz onda mübtədənin xəbərini mübtədənin özü ilə uzlaşdırırıq artıq. They each have their own personality. Onların hər birinin öz şəxsiyyəti var. Tərcüməsi cümləmizin belədir. Daha sonraki qeydlərimizə nəzər salaq. Every sözü few sözü ilə və miqdar əvəzlikləri ilə, miqdar sayları ilə işlənir. Daha sonra isə cəm isimlərlə işlənir. Every few, every, məsələn, two, every 17 və s. Every few minutes nümunədə görünür və every two hours. Hər bir neçə dəqiqədən bir və hər iki saatdan bir tərcüməsi bu qaydada tərcümə olunur. Sonra azə sözü ilə evri işlənə bilir. Biz azə qaydasını öyrənəndə orada öyrənəcəyik ki, azə sözü özündən sonra cəm isimlərlə işlənir və nadir hallarda sayılmayan isimlərlə işlənir. Lakin bu evri ilə işlənən azəmiz tək isimlə işlənə bilir. Ən çox günlərdə, dəqiqələrdə bu kimi ifadələrdə rastımıza çıxır bizim. Every as a day, every as a minute tərcüməsi. Hər gün aşırı deməkdir, hər iki dəqiqədən bir deməkdir. Bu kimi tərcümə olunur, əgər azə evri ilə işlənibsə və ardında təksin gəlibsə. Sonra dedik ki, təyin edici olur. Evri, iç, rübdadənin təyin edici olur, yəni isimlə işlənir. O zaman təyin edici olanda isimlə evrinin için arasına artikl yerləşdirə bilməliyik. Artikl dərsimizdə də buna diqqət yetirmişdik, nəzər salmışdır ki, evridən, içdən sonra isim gələrsə, biz onun artiklini ixtisara salmalıyıq. Bugünlük evri və iç haqqında sizə deyəcəklərim bu qədərdir. Növbəti dərslərimizdə sizə təyin edici əvəzliklərin digər formalarını da izah edəcəm və sizinlə əvəzlik bölməsini tamamilə öyrənib bitirmiş olacaq. Bugünlük bu qədər. Sağ olun, növbəti dərsimizdə görüşənə qədər.